Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. İndi izah edəcəyim suallar 2025-ci il 25 iyun 6-cı siniflərin lisey gimnaziya qəbul sualları 21-dən 40-a qədər izahlar olacaq. Öncə onu deyim ki, şərhlər bölməsində WhatsApp və Telegram kanalları linklərini paylaşacağım. Həmin kanallarda, həmin qruplarda lisey və gimnaziya qəbul edəcək suallar paylaşılır. Hər kəs qoşula bilər. Həmçinin linkləri hər kəslə paylaşa bilərsiniz. Yəni ödənişsizdir. Başlayalım izaha. Bölünən 12,2-dən 12 dəfə böyük bölünən, yəni bölünən yerinə məsələn bura A bölünsün B bərabər C yazıram. İndi A burada bölünəndi. 12,2-dən 12 dəfə böyükdür. Yəni 12,2 vurulsun 12-dir bölünənimiz. Budur. Bölənimiz isə 12,2-dən 120 dəfə kiçikdir. Yəni 12,2-ni 120 dəfə kiçikdir, 120-yə bölürəm. Belə. Deyir ki, qismət neçə olar? İndi hesablayırıq. Bunu, bu A-nı, bölürəm. Olur nə? Qismət. İndi burada 12-dən 12 vurulsun 12 vurulsun. Bunun tərsi olacaq 12,2-də 120. 12,2-lər ixtisar gedir və qalır 12 vurulsun 120. Bu deyir 1440 cavab D variantı. İkinci suala baxırıq. X, Y, Z natural ədədləridir. X plus Y vurulsun Y plus Z ifadəsi tək. Bura isə cüt ədəddir. Buna görə aşağıdakı ifadələrin hansı və ya hansılar cütdür deyir. Cüt ifadələri axtaracağıq buralardan. İndi əvvəl analiz edək. Burada 3 dənə ədəd verib. Bunların üçü də tək ola bilərmi? Yox. Üçü də tək olsa cəmi cüt olmaz. Demək ki, ikisi təkdir. Biri cütdür. İndi bilmirəm. Hansılar təkdir, hansılar cütdür. Çünki ya da hamısı cütdür. Ya hamısı cütdür, ya da ikisi tək, biri cütdür. Hamısı cüt olsa, o zaman bu tərəf uyğun olmaz. Çünki hamısı cüt olsa, bu ikisi cütdürsə cəmi cütdür, bu ikisi də cüt olacaq cəmi. Hasillər cüt olacaq, amma bu da təkdir. Demək ki, hamısı cüt deyil, bunu da silirəm. Yəni, bu da olmaz, sildim. Demək ki, ikisi tək, biri cüt. Çünki təklə tək toplayam. Cüt eyir, üstə gəl cüt, eyir, cüt. Bura baxası olsaq, Y cüt olacaq. Niyə? Mən Y-ə cüt versəm, vurub açaq, anlayasınız. Vurub açıram. X-i Y-ə vuram buradan. Eyəcək X, Y. Sonra bu X-i vuracam Z-ə. Olacaq, üstə gəl XZ. Sonra üstə gəl, bu Y-ə vuram, Y vardır. Sonra Y-Z-ə vuram, YZ. Burada yalnız Y cüt olacaq. Buranın tək olması üçün. Çünki Y cütsə, cütədir. Təkə də buranda cütəyir. Cütə də buranda cütəyir. Məsələn, burada X-dən X vurulsun Y var. Y cütdürsə, deməli bu X vur Y də cütdür. Y kvadratı da cütdür. Y vur Z də cütdür. Əgər Y-ə biz cüt versək. Yəni, siz istəsəz yerinə qoyub ədədə tapa bilərsiniz. O zaman Z-lə də X təkdirsə, bu Z-lə X-in qırmızıdan göstərəm. Hasili cüt olur. Bu 3 dənəsi tək idi. Bu oldu tək, tək, tək. Üçü cüt idi. Bu cüt oldu, cüt oldu, cüt oldu. Üçünün cəmini nə yiyir? Cüt. Üstə gələk bir dənə də bu X Z-imiz tək. Bizə verəcək tək. O deyil, tək olsun. Deməli, Y-imiz cüt oldu, göstərirəm. X tək, Z tək oldu. İndi getirib burada yoxlayırıq. X vursun, Y, Z. Hansılar və ya hansı cüt? Bu hansı cüt olacaq? Çünki burada Y cüt ədədimiz varsa, məsələn, X-ə 1 verəcəm. Özümüzdən rəqəm verək. Tək ədəd 1. Z-də 3 verirəm. Y-ə də 2 verirəm. Cüt ədəd yəni. İndi tutaq ki, 1 vurulsun, 2 vurulsun, 3. Neçə yiyəcək? Cüt. Deməli, bu oldu cüt. Birinci uyğundur. Sonra 2-yə baxırıq. 1 üstə gəl, 3, 4, bu da cüt. Deməli, bu da cütdür.
Sonra x, y. Burada cütdür. Bu 1 vurulsun 2 cüt. Üstəcə z'imizdə nə idi? 3 idi. 5. Yəni bu ifadə tək oldu. Bu olmadı. Deməli 1 ilə 2 cütdür. A variantı. Yəni 22 A variantı olacaq. Keçirik indi 23-cü sola. 23-də deyək ki, A plus B bölünsün 3, A plus C bölünsün 4, B plus C bölünsün 5 və A plus B plus C bölünsün 6 varsa A açıq C bölünsün sol. Burada nisbətlər verib. Deməli A plus B nədir? 3K'dır. A plus B bərabər 3K. O zaman A plus C nə olacaq? 4K. Nisbətləri bərabərdirsə, demək ki, mən 3K versəm, 3-dən 3 xısacaq K qalır. Bu A plus C-yə 4K versəm, 4-dən 4 gedir K qalır. Yəni, eyni ifadələr qalacaq. 5K versəm B plus C-yə, 5-dən 5 xısacaq K qalır. Yəni, K bərabər K olmuş olur. Demək ki, düzgün gedirik. Demək, B plus C də bərabərdir nə olacaq? 5K yazdıq. İndi bizə A açıq C-ni istəyir. A açıq C-ni istəyirsə, bir də A plus B plus C 6 olarsa, biz bunları tərəf-tərəfi toplayacaq ümumi. Bu görəcək ki, bax, 2 dənə A var, gördüyümüz kimi. 2A, üstə gəl 2 dənə B var, 2B, üstə gəl 2 dənə də C var, 2C, bərabərdir nəyə? 3K, 4K, bir də 5K'ya. Bunun K'larının cəminə. 3K, 4K, 7K, 5K, 12K. Buradan 2 mərtəzi fazla çıxarsaq, A plus, B plus, C bərabərdir 12K. Bu 2 ilə də 12 xıçar gedir. Qalır A plus, B plus, C bərabərdir 6K. Burada A plus B plus C nə vermişdi? 6 vermişdi yuxarıda. Kitib yerinə 6 qoyuram. 6 bərabərdir 6K. K'nı tapmaq üçün 6-nı 6'ya bölürük. K bərabər 1. K bərabər 1 oldu. İndi burada mən yuxarıda K'nı yerinə 1 verəcəm. Buraları silirəm, yumurları. K'nı 1 veririk. Deməli, A plus B'nin cəmli olacaq. 3 vur 1. Burada 3 vur K. 3 vur 1, 3 olur. Bu olacaq 4. Bu olacaq 5. Bizdən də A açıq C'ni istəyir. Biz də A plus B'dən ilə A plus B'dən B plus C'ni çıxsaq tərəf-tərəfə. Onsuz da A açıq C mənə gəlir. Bax, yazıram A plus B çıxsın bu B plus C. Bərabər nəyə? A plus B 3 idi. Yeni 3 qoyuram. 3. Çıxsın nə? B plus C də 5'dir. İndi buna atıram A plus B çıxılsın. Bu mənfi, bu B-ni mənfi edir. Çıx B. Sonra bu mənfi, bu müsbət C-ni də mənfiyə çevirir. Çünki buraya bir görünməyən mənfi 1 var. Müsbət C-yə vursaq, mənfi C edəcək. Deməli, çıxsın C bərabərdir. 3 çıx 5-də mənfi 2 eləyir. Buradan da bu müsbətlərlə mənfi B əks işarəli olduğu üçün bunlar islah olur. 0 qaldı. Yerə A qaldı. Çıxırsın C. Bərabər nəyə? Mənfi 2'ye. Cavab mənfi 2 B variantı oldu. Keçirik 24-cü sola. A, B, C və D tam ədlərdir. Böyükdən kiçikdən böyük düzüqdür burada. Və A, C də 0-dan böyükdür. B də 0-dan kiçik olduğuna görə A vur, B vur, C vur, D hasil ən çox necə olar deyir. İndi baxası olsaq burada A, C hasil 0-dan böyükdür. Yəni müsbətdir bura qədər. Kimi düşünə bilər. İndi B vur, D də mənfi göstərir. B vur, D kiçikdir 0-dan deyir. B vur, D kiçikdir 0-dan isə əgər elədirsə, o zaman B mənfədədir. B-yə mənfi verə bilərəm. Məsələn, B mənfi olacaq. A-nın C də mənfidir. Deməli, A-ya mənfi verəm. B-yə də mənfədətdir. Çünki tam ədət deyil, bilmirik nədir. C də mənfidir. Çünki A mənfidirsə, atıram, tutaq ki, A mənfi 5 olsun. Hələ ki, özümdən rəqəm qoyuram.
O zaman B olacaq -3, yaxud -4. C olacaq -3. İndi burada A vur C'ni sıfırdan böyük verir. Və ekranda -5'i -3'e vursaq. Edir neçə? Müsbət 15 edir. Müsbət 15'də sıfırdan böyük. Yəni uyğun gəlir. Burada isə B vur D sıfırdan kiçikdir. Yəni B -4'dür. D də mənfi ədəd olmaz. Durub -2 versəm, -2 -4 vursam müsbət 8 edir. Müsbət 8'də heç vaxt sıfırdan kiçik olmaz. Yəni buradan anlaşılır ki, D müsbət ədəddir. Yəni 1 verə bilərəm məsəl üçün. Digərləri mənfidir. Bu şərtə görə isə D müsbətdir 100%. Çünki D müsbət olmalıdır ki, B də mənfi olmalıdır ki, bir-birinə vuranda mənfi alınsın və sıfırdan kiçik olsun. 1-2 mənfilər sıfırdan kiçikdir. İndi bizə deyir ki, A, B, C, D hansının ən böyük olsun. Ən böyük deyirsə, demək biz ən böyük ədədlər yazacaq bura. Və digər ədədlərimiz mənfi olduğu üçün, bax, 3 dənə ədədimiz A-dır, B-dir, C-dir. Bunlar mənfidirsə, bunların hasili mənfi verəcək. Yəni, mən elə etməliyəm ki, hasilin modulu kiçik olsun. Atıram, hasilimiz -5 olsaq, yəni 15 olsun da. Niyə bunu deyirik? Çünki mən A, B, C-nin böyük rəqəmlər götürsəm, müsbət olaraq da düşünsək, onları bir-birinə vursam, məsəl üçün 100 alınsa, qarşısı mənfi qoyuram, -100 daha kiçikdir. Amma -3 alınsa, özümdən atıram. Bu -3 daha böyük sayılır axı. Deməli, nə edəcəyik? Biz D-yə 1 verə bilərik. Yəni, kiçik rəqəmlər verəcəyəm. O zaman C-yə -1 verəcəm. B-yə -2 verəcəm. A-yə də -3 verəcəm. Ən kiçik rəqəmlər verdim ki, hasilimiz daha kiçik olsun. Bizə daha kiçik modul ifadə versin və bu zaman bizim mənfi ifadəmiz böyük olmuş olacaq. Deməli, burada biz də ən kiçik rəqəmlər seçdik ki, hasilimizin modulu ən kiçik olsun ki, həmin o ədədin qarşısına mənfi qoyanda daha böyük yaransın. Məsəl üçün, hasilimiz -20 olar və yaxud da -11'də. Bu zaman hansı böyükdür? -11 böyükdür. Yəni, bunu etməyə çalışdıq. Daha kiçik rəqəmlər seçdik ki, qoy hasilimiz daha kiçik ədəd alsın. İndi, çünki daha kiçik ədədin mənfisi daha böyük sayılır. İndi 1 vurulsun -1 eğir -1. Bunu -1'e vurun -1. Sonra -1'i -2'ye vursan, belə yazaq da, -3 vurulsun -2 vurulsun -1 vurulsun 1'dir. -3'ü -2'ye vursaq, eğir müsbət 6. Müsbət 6'nı da bu -1'e vursaq, eğir -6. -6'nı da bu 1'e vursaq, eğir -6. Yəni, cavabımız C variantı olacaq. Keçirik 24-cü suala. Buradan keçirik. 23, 24 izah verdik. 25-ci sual keçirik. Deməli, 25-ci sual deyir ki, iki şəhərdən eyni anda qarşı-qarşıya iki qatar yola düşdü. Bu iki şəhər arasındakı məsafənin birinci qatar 6 saata, ikinci qatar isə 8 saata gedir. Qatarlar hərəkətə başlayandan 2 saat sonra onlar arasındakı məsafə bütün yolun hansı hissəsini təşkil edər? Yəni, nə qədər yol gedərlər, onu istəyir bizdən. İki dənə xətt çəkəm. İndi qatarın biri belə gedir. Bir də belə. Biz gedilən yolu axtaracaq. Biri bütün yolu, baxdı, iki qatar yola düşür. Bu iki şəhər arasındakı məsafənin birinci qatar 6 saata. Yəni 6 saata gedirsə, demək ki, 1 saata 6'da 1 hissəsini gedir birinci qatar. 1 saata 6'da 1'ini gedir. Digərdə, yox, bizdə 2 saat sonra onlar arasındakı məsafə bütün yolun hansı hissəsini təşkil edir deyir. Onların arasında 2 saat sonra onlar arasındakı məsafə. Aradakı məsafəni axtaracaq. Yəni, buranı belə qırmızıdan göstərim. Biz buranı axtaracaq. İndi, baxaq görək, ikisi birlikdə nə qədər yol gedib. 1 saat, deməli, bütün yolu 6 saata gedirsə, qatarın biri, 2 saatda da 6'da 2 hissəsini gedəcək. Yəni, 6'da 2'sini gedəcək. Digəri isə bütün yolu 8 saata gedirsə, 2 saatda da 8'də 2'sini gedəcək. Toplasaq
Baxaq görüm nə qədər yol gediblər ikisi birlikdə. Bunları ixtisar etsək, burada 1, burada 3 qaldı. Bunu da ixtisar etsək 1, burada 4. Yəni 3'də 1 plus 4'də 1 olur. Bunları da ortaq məxrəc 12 gətsək, bunu 4'ə vuracaq surə məxrəcini. Bunu isə 3'ə vuracaq. Alınacaq 12'də 4, 3'də gəl 3 bərabər 12'də 7. 12'də 7. Mən bu qədərini getdilər. Çünki ikisi birlikdə biri bu qədər yol gedir. Göy ilə qalan göstərirəm. Göy ilə. Biri bu qırmızı xəttdə, digəri bu qırmızı xəttə qədər başlanğıcdan bu tərəfə doğru gedir. İkisi birlikdə də müəyyən yol gedir. Sonra aralarında məsafə qalır. Yəni ikisi birlikdə gedən yolu çıxacağım ümumi yoldan. Yəni ümumi yolumuz 12'də 12'dir. Biz gedilən yolunu tapdıq. 12'də 7 tapdıq. Demək ki, ümumi yol 12'də 12'dir. Çıxacaq gedilən yolu 12'də 7'ni. Qalacaq aramızdakı məsafə 12'də 5. Cavabımız yəni 12'də 5 A variantı olacaq. Keçirik indi 26-cı suala. 26-cı sualda ifadələr verib, bunları sadələşdirək. A bölünsün B. Nə verib? A bölünsün B, yəni B'də A bölünsün 3'də 2 verib, bərabər D'də C'yə. Burada tərs çevir vuracaq burada. Çünki bölmədə nə edirik? İkinci hissəni tərs çevirdik. Yəni B'də A vurulsun 2'də 3 yazacağım, bərabərdir D'də C'yə. Yəni buradan alınır ki, A'nı 3'ə vursaq eğir 3A bölünsün 2 vursun B, yəni 2B. Bərabərdir C bölünsün D'yə. Yəni D'də C'yə. Buradan bunu tapdıq. İndi keçirik buradan ifadəni tapmağa. İndi burada da A'da B'ni vuracağım 4'də 5'in tərsinə, yəni 5'də 4'ə. Bu da deyəcək neçə? 5A da 4B bərabər nəyə? C'də Y'yə. İkincidə bunu tapdım, bu ifadəni. Bizdən sorumsuz ki, Y bölünsün D'ni tap. D'də Y'ni. Mən də bu ifadələr bir-birinə vursaq, bax, C böl Y'ni vursam C böl D'yə. Bax, yazıram Y böl D. Y böl D nə? Y böl C, yəni bu. Vurulsun bu. D'də C. İndi onların qiymətlərinin bərabərliyin sağ tərəfinə yazıram. Yəni C'də Y nə idi? 5A'da gördüyümüz kimi 4B'dir. Vurulsun. D'də C'də nə idi? 2B'də 3A. Vururam. 2B'də 3A. İndi buradan C ilə C ixtisar edir. Buradan bu A ilə bu A ixtisar edir. Bu B ilə bu B ixtisar edir. Bu 2 ilə də bu 4 ixtisar edir. Bu 2 qaldı. Bu tərəfdə Y ilə D qaldı. Yəni D'də Y. Bərabər burada da 2 vurulsun 3 eğir 6 məxrəcdə 5 qaldı. Yəni 5'də 6. O da demək nə idi? 1,2 onluq kəsə çevirsək. 1,2. Bizdən də elə gördüyümüz kimi bax göstərirəm qırmızı ilə. Y böl D-ni axtarıq sual işarəsində də biz də Y böl D-ni tapdıq da buradan. 1,2. Yəni cavabımız A variantı. Keçək 27-ci suala. Bir müəssisədə usta və fəhlələrdən ibarət 24 nəfər işləməkdədir. Bir gündə usta 4 fəhlə 3 stol düzəldə bilir. Cəmi 88 stol düzəldildiyinə görə fəhlələr neçə stol düzəltmiş olar? 24 dənə adam var. Yəni usta və fəhlə birlikdə. Mən ustalara x versəm, ustalara x verirəm. Usta yazdım. Burada fəhlə yazım. Ustaya x versəm, o zaman fəhlə nə olacaq? 24 çıx x. Çünki ümumi 24 nəfər var. Burada deyil, fəhlə və usta 24 nəfər. Mən əgər ustaya x verirəmsə, ümumi 24-dən ustaların sayını, yəni x çıxsam, elə fəhlərin sayı olmuş olar da. İndi bir gündə usta 4. Yəni bir gündə usta 4-dən azlıysa, ümumi ustalar x dənədir. Neçdən stol hazırlayarlar? 4 vur x qədər. Yəni bir dənəsi 4 dənə hazırlayır. X qədər ustada 4 vur x qədər stol hazırlayır.
Fəhlənin isə biri 3 dənə hazırlayır. Burada verib 3 stol hazırlayır. Bir dənə fəhlə. O zaman 24 çıx x dənə fəhlə 3 vurulsun 24 çıx x qədər stol hazırlayır. İkisi birlikdə nə qədər cəmi stol var? 88 dənə toplayıram. Bərabər edirəm 88-ə. Bu fəhlələrin hazırladığı stollar. Bu ustaların ikisi birlikdə də nə oldu? Ümumi 88. İndi 4x üstə gəl. 3-ü 24-ə vuram. 72. Çıxılsın 3x-ə vuram. 3x. Bərabər nəyə? 88-ə. Buradan 4x-dən bu 3x çıxsam, burada qalacaq 2x bərabərdir. 88-dən də bu 72-ni çıxıram. Qalır neçə? 16. X bərabər 16 oldu. İndi bizdən nə istəyirdi? Fəhlələr neçə stol düzəltmiş olar deyir. Fəhlələr. İndi x-i usta ilə, x nə idi? Ustaların sayı. Biz ən başdan qeyd aparmışdıq ki, ustaların sayı neçədən? X də nə idi? X qədər. Deməli, ustalar 16-dırsa, bizdə fəhlələr neçədən idi? 24 çıxısın, x götürmüşdük də fəhlələri. 24-dən də 16-nı çıxıram, bərabər 8 dənə fəhlə tapıram. Deməli, 8 dənə fəhlə var. Hər bir fəhlə də 3 dənə hazırlayır. 3 stol. Yəni 8-də 3-ü vuram 24 stol. Yəni fəhlə 24 dənə stol hazırlayır. Cavab B variantı. Keçək 28-ci suala. 28-də 3 rəqəmli x, y, z, 2 rəqəmli x, y ədədindən 311 var çoxdur. Buna görə x büyüsü, y büyüsü cəmi neçə olar? Yəni o qədər çox deyirsə, demək ki, mən x, y, z-dən çıxsam x, y, 2 rəqəm ədədini alınar 311. 311 var çoxdur deyirsə, deməli, böyüklə kiçiyini çıxım, elə 311 edər. Burada da elə x-imiz gördüyümüz üçün bura 3 düşüb, yəni x-ə 3 versək, o zaman y-dən x-i çıxsa, burada 3 versəm x-ə yenə də y-ə nə versək 1 eləyər, burada çıxdığında 4. O zaman y4-sə z-də nəyə versəm, buradan çıxdığında 1 elər 5. Yəni bu alındı 345 çıxılsın 34 bərabər 311 eləyib. Bizə də bulan cəmi istəyir. X 3 oldu, Y 4 oldu, Z də 5. Cəmi deyir 3 üstə 4, 7 üstə 5, 12 cavab B variantı. Keçək 29-cu suala. Qonşu bucaqlardan birinin dərəcə ölçüsü digərinin dərəcə ölçüsünə 40% azdır. Yəni biri dərəcə ölçüsü A-dırsa, digəri də bundan 40% az. Yəni A-dan 40% azdır. Yəni A-nın 40%-ni tapırıq. Neçə? 40-a vurub 100-ə bölürük. 0.4A edir. Yəni 0.4A qədər azdır. Mən də A-dan da 0.4A çıxsam verir 0.6A. Deməli, qonşu bucaqlardan biri A-dır. Biri də bundan 40% az, yəni 0.6A-dır. Bunların cəmi də bizdə bir-iki qonşu bucaqların cəmi nədir? Biri A, biri 0.6A-dır, tapdıq. Cəmi də 180 dərəcədir. Biz də buradan 1A üstəgə 0.6A edir 1.6A bərabər 180. A-nı tapmaq üçün nə edəcək? 180-ı böləcək 1.6-ya. O zaman A da bərabər edəcək 112.5. Bizdən də deyək ki, böyük bucağın dərəcə özünü tapın. Elə böyük bucağımızda 112.5 edəcək. Digəri də 67 tam %67.5 edir. Yəqin ki. Bəli. Digəri 67.5 nəsə bizə kiçik istəmir onsuz da böyük istəyir 112.5 cavab A variantı. 30-a baxırıq. 30-cu sualda Sabir usta bir divarı 10 gündə, Yavər usta isə 15 gündə hörə bilir. İkisi birlikdə isə başladıqdan 4 gün sonra Sabir usta işi buraxır. Qalan işi Yavər usta tək başına görür. Buna görə bütün iş ümumilikdə neçə günə qurtarar. Deməli ikisi birlikdə birinci 4 gün işləyirlər. Yəni, baxıram, belə toplayırıq. Məsəl üçün, bizə deyir ki, Sabir usta divarı 10 gün işləyir. Deməli, bir günə onda birini işləyir. O zaman 4 gün işlədiyində
10'da 4'ünü işləyir. Sabir usta, Sabir yazaq. Sabir yazdım. O zaman Yavər usta, Yavər yazaq. Deməli, bir gündə, deməli, Yavər usta 15 gün işləyirsə işi. Demək, 4 günə də 15'də 4'ünü işləyər də. İkisi birlikdə də toplasaq. Neçə yiyəcək? Bunlara ortaq məraz 30 gətsək. Yiyəcək 30'da 8. Yox, 8 yox. Bura 3'ə vuracaq. 30'da 12 üstəcə. Burada 30'da 8 edir. Bu da 30'da 20. İkisi birlikdə 30'da 20'sini gördü. Yəni, ixtisar etsə bərabərdir. 3'də 2'sini gördülər. İkisi birlikdə. İkisi birlikdə 3'də 2'sini gördülər. Getdi. Yəni, 4 gün işlədilər ən başda. 4'ü qeyd aparam yuxarıdan bir yerdən. Buradan 4 yazım, bu lazım olacaq. 4 gün işlədilər. Bunu yadda saxlayın. Çünki deyir ki, qalan işi Yavər usta tək başına görür. Buna görə bütün işi ümumilikdə necə günə qurtarır. Yəni, ikisi birlikdə 4 gün işləyirlər. Baxaq görək, 4 gün işlədikdən sonra Yavər usta tək başına işləyir. Yavər usta tam işi, yəni bir tam işi Yavər usta necə günə görürdü? 15 günə. Tənasüb quracaq. 15 gün görürdü. İndi ikisi birlikdə 3'də 2'sini gördülər. Neçəsi qaldı? 3'də 1'i qaldı. 3'də 1 işi neçə günə qurtarar indi özdə? 3'də 1'ə də ikisi tabii. Yavər usta tək işi. İndi ikisi 1'ə vuram çarpaz eğer 2 bərabərdir 3'də 1'i də buradan. Vuram 15'ə. Yəni 3'də 1 vurulsun 15. 15 ilə 3 xısa gedir. Burada 5 qaldı. Yəni x bərabər 5. Deməli, Yavər usta özü təkdə 5 gün işlədi. Bəyək də 4 gün işləmişlər. Ümumi işimiz neçə günə qutardı? 9 günə qutardı. Cavab B variantı. 31-ci suala baxırıq. Tənlikdə həll edirik. Vurub açırıq. İndi 5'i x-ə vursaq. 5'i 2 çıxılsın. 5'i 4'ə vursaq. 20. Çıxaq. 2'ni 2x-ə vuram. Edir 4 2. Mənfi 2'ni mənfi 1'ə vursam. Edir müsbət 2. Bərabərdir. 4 x-ə vursam. 4 2. 4 2'ye vursaq edir. Üstə gəlir 8. Şimdi bu 5x'dən bu 4 x'i çıxsam x qaldı. Bunlar getdi. Yerdə qaldı. Neçə? 20. Üstə gəlir 2. Yəni mənfi 20 ilə də müsbət 2 olacaq. Edir mənfi 18. Bərabər 4x üstə gəlir 8. İndi 8'i bu tərəfə keçirək. Olacaq mənfi 8. Yəni mənfi 18 çıxılsın. Bu müsbət bu tərəfə keçirək. Olacaq 8 bərabərdir. Burada 4x qalmışdı. Bu x'i də bu tərəfə keçirsək, çıx x olacaq. Qalacaq 3x bərabərdir. Mənfi 26. X-də axtarsaq, x-də bərabər olacaq. Mənfi 3'də 26 eləyəcək cavabımız. O deyir A variantı. 32'yə baxırıq. 32'də də kəsirlə əlaqəli sualdır. Mənfi 1/4'də 3. Üstə gəl. Birinci bu hissəni sadələşdirək. Burada 1'in üzərinə, burada da bu hissəni sadələşdirək. 1 üstə gəl 5'də çəkir. 1/5'də 3. 1/5'də 3 nə deməkdir? 5'də 8 deməkdir. Yəni bu məxrəc 5'də 8'dir. 2'nə böldür. Yəni 2 bölünsün kəsir xəttindən. 5'də bu 5'də 8. Tərs çevir vuruq. 2 vurulsun 8'də 5. 8'dən 2 xısa gedir. 4 qaldı. 4'də 5. Deməli, burada 4'də 5 oldu. Ümumi. 4'də 5 də nə deməkdir? Bərabərdir 1/4'də 1. Deməli, bura oldu 1/4'də 1. Yazdım 1/4'də 1. Burada mənfi 1/4'də 3 var idi. Toplayırıq. Burada görürük ki, mənfi 1/4 üçün molu daha böyük deyə 1/3'dən bu 1/4'də 1 çıxsaq qalacaq 4'də 2, o da mənfisi ilə. Çünki bu daha böyükdür mənfimiz. Bu da 4'də 2 də 2'də 1 deməkdir. Mənfi 2'də 1. O da deyir mənfi 0/5. Cavabımız mənfi 0/5 A variantı. Keçirik 33-cü suala. Deyir bizə K verib və L verib. Ona görə əbəb K-il bərabər sual. Əbəb axtararkən üstü qüvvət ən kiçik olanı seçirik. Hər ikisində olan əsas, məsəl üçün
Bax 2 üstü 2 var, 2 üstü 3 var. Buradan ən kiçiyini götürürük. Əvvəl vaxtlarında 2 üstü 2. Vurulsun. 3 üstü 4. Burada da 3'tür. Yəni kiçiyimiz 3'tür. Burada 5 var. Burada yoxdur. Burada 7 var. Burada yoxdur. Yəni demək ki, ortaq bölən deyil. 5 ilə 7. Ona görə 2 üstü 2 vurulsun 3 olacaq. Bizim nəyimiz? 33-cü sualımız. Yəni cavab D variantı. İndi keçək 34-cü suala. 34-cü sualda deyir, bir məktəbdəki müəllimlərin yaşlarının ədədi ortası 44-dür. O zaman cəmləri nə olacaq? İndi belə deyim, müəllimləri yazaq. Müəllim. Müəllimə X verək. Şagirdə, şagird. Y verək. Çünki müəllimə şagirdin keçir. İndi deyir, müəllimlərin yaşları ədədi ortası 44. Yəni müəllimlərin sayı nə? Baba sayı yazdım. X-dirsə, o zaman müəllimlərin yaşları cəmi neçə olacaq? Müəllimlərin yaşları cəmi 44x olacaq. Şagirdlər Y-dirsə, ədəd ortasını 11 vurur. 11-də şagirdlərin sayına vursam, şagirdlərin yaşları cəmi olacaq 11y. Nə üçün? Müəllim və şagirdlərin yaşlarının ədəd ortası 26-dır. Yəni, belə deyəcək, bax, ümumi müəllimlərin yaşları 44x surətə yazıram. Üstəcə, ümumi şagirdlərin yaşları cəmi 11y. Bölünsün, şagird və müəllimlərin sayları cəmi. Eğer 2x plus y. Bərabər nə verib? 26 verib. İndi buranı çarpaz vuracağım 26-ya. Eyəcək, buranı sildim. 26 2x üstəcə 26 y bərabərdir surətdəki 44 2x üstə gəl 11y. Buradan da 26x bu tərəfə keçirsəm 44-dən çıxacağım. Yəni 44x çıxılsın 26x olacaq. Burada da 26y çıxılsın 11y olacaq. Bunu bu tərəfə keçirdim. İndi alındı ki 26-dan 11 çıxsaq edir 15y. Bərabər 44-dən də 26 çıxsaq edir 18x. X-ə isə 3-ə 5y bərabərdir. Deməli 6x olacaq. Şimdi buradan gördüyümüz kimi y 6k'dır. Yazalım y bərabər 6k. Buradan da x y-in qarşısı 5k'dır. Bu qeydi saxlayayım. Görün bizdən nə istəyir? Bizə deyir ki, müəllimlərin sayını, şagirdlərin sayını nisbəti müəllimləri nə götürmüşdük? X götürmüşdük. X-in Y-ə nisbəti. Yəni yazırıq X-in Y-ə nisbəti qeydimizin yerində. Deməli, X, bunun Y axtarırıq. O da bərabərdir. X-imiz 5K-dır. 5K yazdım. Y-imiz də 6K-dır. 6K yazdım. K-lar X-a getdi. O da bərabərdir. 6-da 5. Sayımız 6-da 5 edir. Yəni C variantı. Keçirik 35-ci suala. 35-ci sualda ifadələr verir. Mən dünən paylaşdığım suallara oxşar suallar düşübdür. Məsələn, biri bu idi, 35-dir. Sonra birinci sual idi, 21-ci sual yəni. Tək və cütlərlə əlaqəli sual var idi. Məsələn, kəsirlə əlaqəli suallar demişdim ki, düşəcək. Elə bu. İndi, nəsə, burada deyir ki, A-nı ifadə, A-nı B ilə ifadə edin. Buranı istəyir. Biz də burada ya cavablarını yoxlamalısıyıq da ki, məsələn, burada mən B-ni 3'ə vuracağım. Bax, 3B yazacağım. 3B bərabərdir. Hər tərəf 3'ə vuracağım indi. Yəni 3'ü B-yə vuramsa, demək, B-nin bütün toplamlarını 3'ə vuracağım. Eyəcək 8'də 15. 8'də 5 3'ə vurdum da belə. Üstə gəl. Sonra bu 10'da 7'ci vursam 10'da 21 edir. Sonra 10'da 11'də 4'ü 3'ə vursam eyəcək 11'de 12. Tapdıq mı 3B'nin nə olduğunu? Bunu kəsb aşağı yapışdıracağım. Lazım olacaq indi bizə. İndi bizdə 3B'ni tapdıq ki, budur. 8'də 15 tutacaq, 21'də 11 tutacaq, 11'də 12. İndi A da belədir. Yəni, biz A plus B'ni axtaracaq. A plus B deyəndə A plus 3B. A üstə gəl 3B
bərabər nə olacaq? A-nın B-nin ifadələrini toplayıram. Məsələn, 8-də 1 ilə 8-də 15 toplasam, eləcək 8-də 16. Sonra, mənfi 10-da 1 ilə müstəbəd 10-da 21 toplasaq, eləcək müsbət, yenə deyirəm, mənfi 10-da 1, bu da müsbət 10-da 21 toplasaq, eləcək müsbət 10-da 20. 10-da 20. Sonra üstə gəl, mənfi 11-də 1, bu da müsbət 11-də 12. Tapacaq 11-də 11 eləyəcək. Buradan da 8-də 6, 2 deməkdir. Üstə gəl, 10-da 20, 2 deməkdir. 11-də 11-də 1 deməkdir. Buradan da A, 3B yazıram. Bərabərdir. Eləyəcək neçəyə? 2 üstə gəl, 2 üstə gəl, 1, 5. Bizə nə deyik? A-nı B ilə ifadə edin, yəni A-nı tapın deyik. A da bərabər olacaq. 5 çıxılsın 3B-ni o tərəfə keçirəm. 3B. 5 çıxılsın 3B, yəni D variantı. Keçək 36-cı suala. Bərabərsizliyin ödənməsi üçün A-nın yerinə hansı ən kiçik nöqtə ədədi yazıla bilər? Əvvəlcə mən burada ixtisarla yiyəcəm. Bununla bunu ixtisar etsək, bura 18 düşür, bura 1 düşür. Sonra 4-5 ilə 18-i ixtisar etsək, eləcək 4 düşür. Şimdi qaldı burada daha ixtisar yoxdur. 1,5. Burasının 2,5. Burasının 3,5. Bərabərdir 4A. Bərabərdir yox. İşarə verib. Kiçikdir 4 burasının A-dan. Yəni 4A-dan. Şimdi burada görürəm ki, hamısı kəsirdir. Bunların hamısını mən 2-yə vursam, bax, 1,5 2-yə vuram. Sonra 2,5 2-yə vuram. Hamısını 2-yə vuram. Yəni buranı da. Sonrasında 2 vur, 2 vur, 2, 3 dənə 2-yə vuram. Yəni sonrasında 8-ə vurmam lazım. Yəni 1,5-i 2-yə vurdum, yəni 3. Sonra yəni bu tərəfi 2-yə vuramsa 1,2-yə, 1,5 2-yə vuramsa, o zaman 4 alanı da 2-yə vuracam. Sonra keçirəm 2,5 2-yə vurdum, yəni 5. Deməli buranı da 2-yə vuracam. Sonra 3,5-i 2-yə vuracam. Onluq kəsirdən qurtarmaq üçün belə edirəm. 3,5-i 2-yə vursaq, necə 7. Burada 2-yə vuracam. Kiçikdir 4A. Burasının 8. Orada 2 vuracaq 2. Bu da necə 32A. Böyükdür. 3 vur, 5 vur, 7-dən. Yəni 105-dən. Şimdi buradan A da böyük olur. Nədən? 105 bölünsün 32-dən. A da böyükdür. 3 tam 105-də. Deməli neçə böldü? 32 böldü. 32 96 edir. 4, 5, 9. Yəni burada alındı 3 tam 105'də 9. Burada A böyükdür. 3 tam 105'də 9'dan bizdən nə istəyirdi? A-nın ən kiçik natural qiymətinin sonucudur. Ən kiçik. O da 3 tam 105'də 9'dan böyük olan ən kiçik hansı 4. A bərabər 4. Cavabımız yəni 4 edir. C variantı. Keçirik növbəti sual 37-ci sual. 37-ci sual deyir ki, x və y müxtəlif natural ədədlərdir. X y-dən kiçikdir. Əkop x, y, k-dır. K sadə ədəddir. Əgər burada əkobumuz k sadədirsə, deməli biri, bu ədədlərdən biri 1-dir, bir də hər hansı bir sadə ədəddir. Yəni 1 ilə hər hansı sadə ədədin əkobu həmişə sadə ola bilər. Yəni 1 ilə 5, məsələn mən 1 ilə 4 desəm, əkobu 4 sadə olmur, mürəkkəbdir. Yəni 1 ilə hər hansı bir ədədin əkobu həmişə hər hansı bir ədəd deməklə 1 ilə sadə ədədin əkobu həmişə sadə olur. Çünki k-ya sadə verir. Demək ki, x 1-dir. Niyə x 1 deyirəm? Çünki burada yazıb ki, x kiçikdir y-dən. Yəni y demək ki, böyük olan sadə ədəddir. Hər hansı bir böyük sadə ədəddir. Nəsə, mən x-in yenə 1 verdim. x 100% 1-dir. İndi bizə deyir ki, ifadələrdən hansılar və ya hansı doğrudur? Yəni, burada verib 1, 2, 3, 4 dənə mülahizə verib, bunların hansıların doğru olduğunu sonuçur. İndi burada y-imiz
Sadə ədədlərdən cüt ədəd 2 də ola bilər, məsələn 3 də ola bilər. Yəni 7, 11 bunlar yazmıram. Əsas odur ki, y-imiz cüt və tək qiymət alır, amma x 100% 1. İndi birinizdə deyir ki, x və y qarşılıq sadə ədəddir, düzdür. 1, 2 də olsa qarşılıq sadədir. 1, 3 də olsa qarşılıq sadədir. Birinci doğrudur, birinci mülahizə. İndi 2-yə baxırıq. Əbob x bərabər 1-dir. Bəli. Çünki burada 1 ilə 3 də versəm, yəni 1 ilə hər hansı bir sadə ədəd elə qarşılıq sadədir. Çünki ortaq bölənlər 1-dir. Yəni ikinci mülahizə doğrudur. Əbob 1 olur. Biz bir qarşılıq sadəddən əbob 1. X fərqi tütərdir. İndi y-ə 3 versəm, 3 çıxılsın x yəni 1 bərabər 2 cütəyir. Və yaxud da mən y-ə 2 versəm, o zaman 2 çıxılsın 1 edəcək 1, yəni tək. Deməli, tək də ola bilir, cüt də ola bilir. Yəni, üçüncü səhvdir, cüt ədəddir, olmur. Tək də olur, yəni. Kiçik dördüncü mühazə, y qədər də x-ə tam bölünür. X fərqi cüt ədəddir, yəni konkret cümlədir. Ola bilər desəydi, düz götürə bilərdik üçüncü. Dördüncüyə baxırıq. Y ədədi x-ə tam bölünür. Bəli, y gördüyümüz kimi birdən böyükdür. Yəni, burada da göstəricim y x-dən böyükdürsə, deməli, tam bölünür də, bu demək. Tam bölünür. Yəni, x 1 olduğu üçün bütün ədədlər 1-ə tam bölünür. Ona görə dördüncü mülahizə doğrudur. Yəni, 1, 2, 4 doğrudur. Cavab D variantı. Gedirik 38-ci sola. A çıxı 1 və B plus 2 qarşılıq sadədlərdir. Yəni, bundan öncə qarşılıq sadədirsə, deməli, bu kəsirlərimiz ixtisar olunmayan kəsirə çevrilməlidir. Yəni, A çıxı 1 və onun üçün B plus 2 bərabər olacaq. Bu 12 ilə 28 4-ü ixtisar etsək, burada 3 qalır, burada 7. Həqiqətən 7, 3 qarşılıq sadələrdir. Çünki A çıxı 1 3-ə bərabər, B plus 2 7-yə bərabər olacaq. Çünki bizə yuxarı şərt verib ki, bunlar nədir? Qarşılıq sadədir. Nəysə, axırda olundu 7, 3. Demək ki, A çıx 1 bərabərdir 3-dür. A da 4 edir. Tapdıq anı. B üstə gəlir 2 bərabərdir 7-yə. O zaman B də bərabər olur 5. B 5, A 4. Bunların hasılını istəyir. 5 vurulsun 4 bərabər 20. Cavab A variantı olacaq. Kiçik 39-cu sola. Bir sinifdə 3x sayda oğlan şagird, 2x plus 3 sayda qız şagird var. Mən oğul yazıram, oğlan 3x qədərdir. Qız yazıram 2x plus 3 qədərdir. Bu sinifdə təsadüfən seçilən bir şagirdin qız şagird olması ehtimalı 2'də 1 olarsa. Yəni qız şagird olması ehtimalı 2'də 1 isə demək ki, şagirdlərin yarısı 2'də 1 elə yarısı deməkdir. Yarısı qızdır, yarısı oğlan. Yəni bu 3x olan oğlanların sayı ilə 2x plus 3 olan qızların sayı bərabər sayıdır. Ona görə bu ifadələ bərabərləşdirdik. 2x'i bu tərəfə keçsəm 3x çıx 2x'ə gəlir. Yəni x bərabərdir 3'ə. X deməli 3-dürsə, sinifdən cəmləsi şagird var. O zaman oğlanlar olacaq 3 vursun 3, x'i 3 tapdıq. Çünki 9 nəfər. Bunlar da eyni sayı olduğu üçün elə belə edə bilərik. 2 vursun 3 gəlir 3 elə. Burada 9 edir. İkisi birlikdə toplasaq 18, cavabımız C variantı. 40'a baxırıq. 40-cı sualda tərəflər 9 sm və 4 sm olan mavi rəngli düz budaqlar şəkillər kimi düzülərək böyük düz budaqlarına itirmişdir. Arada qalan boz rəngli sahənin sahəsini tapın. Yəni boz rəngli hissənin sahəsini tapmaq üçün bu boz rəngli hissənin kənarlarını tapmaq lazım. Arada qalan boz rəngli hissənin sahəsini çıxırarsan. Deməli, bunun kənar xəttlərini tapmaq lazım. Bunu necə tapacaq? İndi dar hissəyə 4 yazırıq. Burada 4. Burada 9, 9, 9. Burada 4 yazırıq. 4. 9, 9, 4, 9. Mouse'un yazım indi anlayasınız izahda. İndi əvvəlcə bura baxırıq. Bu
Bu isə uzun nədir? 9. 9. Biz borcların ikinci hissəsini tapmaq üçün n uzunluğu axtarmaq 9. İndi bax bura göstərəcəm. Bura 4. Yaxınlaşdırın. Bura 4-dür. Göstərdiyi kimi buradan. N isə 4. Bura 4-dürsə ümumi transferəm. Bu 9-dan, ümumi uzunluqdan 4'ü çıxsam buranı taparam da. Bura 5'dir. O zaman 5, 9. Bu n ne oldu? 14. Bu tərəfindən yazıram. N oldu 14. Silirəm buraları. İndi keçək uzunluğuna. 9, 9, yenə də. Bax bura ümumi 9'dur uzunluğumuz. 9'un da bu hissəsi 4'dür. Yəni buradan burası. O zaman burada burası nədir? 5'dir. O zaman 2'dən 9, üstəcə bir dənə 5. 18, 23. Yəni uzunluğu da 23 oldu. Yəni 23 də 14'ün hasili bizə boz hissənin sahəsini tapmağımıza imkan yaradacaq. Çünki arada qalan boz rəng hissənin sahəsini tapın. O zaman biz də 23'ü vuracaq 14'ə edəcək 322. Yəni cavab C variantı. 40-cı C variantı. İzahımız bu kadar. Növbəti 41-60 qədər izahı da növbəti videoda paylaşacağım. Şərhlər bölməsində də yenə deyim ki, Telegram və WhatsApp kanal qruplarının linkləri paylaşılacaq. Həmin qruplara hər kəs qatıla bilər. Ödənişsiz qruplardır. Paylaşa da bilərsiniz. Digər şərhlərlə, digər tanışlarınızla onlarla qoşula bilər. Ödənişsizdir. YouTube'a da mütləq abunə olun. Yay və digər tədris ili boyu da daha çox aktiv olmağa çalışacaq. Bundan əvvəl yeni layihə ilə inşallah sentyabr ayından qarşınızda olacaq. Çox sərfəli layihələr gələcək. Lisey gimnaziya qəbul edəcək, Lütfüzadiyə, Respublika müsabiqəsinə, hətta buraxılış hazırlaşan şagirdləri də inşallah növbəti tədris ilindən sevindirməyə çalışacaq. Çox sərfəli işlərimiz də sizlər üçün sərfə olacaq işlərimizdə. Sağ olun, təşəkkür edirəm.